Hadisə Bakı-Quba-Rusiya Federasiyası dövlət sərhədli yolunda baş verib. Vaz-21099 markalı avtomobil piyada 11 yaşlı Quba rayon sakini Əhmədzadə Səyyad Şaiqoğlunu vurub. Qəza hadisəsi hazırda olduğumuz bu yerdə Bakı-Quba yolunun 178-ci kilometrliyində qeydə alınıb. Bu istiqamətdən yolu keçmək istəyən 11 yaşlı uşağı avtomobil vurub. Az yaşlı Quba Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Dərhal əməliyyat olunan Səyyad Əhmədzadənin vəziyyəti ağırdır. İlkin müayinələr aparılıb, müayinə nəticəsində qapalı kəllə beyin travması, baş beyin sirkələnməsi, qarının küt travması diaqnozu qoyulub. Xəstə cərrahiyyə şöbəsində yerləşdirilib, vəziyyətə ağırdır. Müvafiq müalicə tədbirləri aparılıb, aparılan tədbirlərdən sonra vəziyyətə ağır stabildir. Xəsarət alan az yaşlı 5-ci sinif şagirdidir. Faktla bağlı araşdırma aparılır. Tehran Orucoğlu, Məhərrəm Feyzullayev, Quba.